Şərq-qərb xətti üzrə hərəkət edən avtobusun içərisindəki əl tutacaqları qısa müddətliyə şəkildəki vəziyyətə almışlar. Buna əsasən, əl tutacaqları şəkildəki vəziyyətdə olduqda avtobusun hərəkəti ilə bağlı verilən məlumatlardan hansı doğru olar? Deməli, baxın, bu avtobus hərəkət etdiyi zaman içərisindəki bu əl tutacaqları bax bu gördüyümüz şəkil formasını alıblar. Niyə? Ətalət qüvvəsi hesabına, düzdürmü? Demək ki, bu əl tutacaqlarına baxın, hərəkətdə olduğu istiqamətlər, yəni bax sağa doğru meyl etməyiblərmi? Demək ki, sağa doğru bu əl tutacaqlarına bir ema ətalət qüvvəsi təsir etdiyi üçün bu formanı alıblar. Ətalət qüvvəsi nə olurdu? Həmişə hərəkət təcilinin əksi istiqamətində olurdu. Deməli, burada ətalət qüvvəsi sağa doğrudursa, o zaman bu avtobusun hərəkət təcili sola doğru yönəlmiş olur. İndi təcil sola doğrudursa, bu avtobusun hərəkət istiqaməti ilə bağlı nə deyə bilərik? Ya avtobus şərq istiqamətində hərəkət edər. Təbii şərq istiqamətində hərəkət etdiyi zaman sürət və təcil vektorları eyni istiqamətdə olduğundan, deməli bunu deyərik. Bu avtobus şərqə doğru bərabər yeyinləşən hərəkət edir. Yazıb ki, şərqə doğru yeyinləşən hərəkət edir. 1 doğrudur. Ya da bu avtobusun hərəkət istiqaməti qərbə doğru olar. Amma sürət və təcil vektorları əks olduğundan qərbə doğru yavaşlayan hərəkət edər deyərik. Deyir ki, qərbə doğru yavaşlayan hərəkət edir. 2 də doğrudur. 3-də deyir, qərbə doğru sabit sürətlə hərəkət edir. Xeyr, sabit sürətlə hərəkət etsə, ətalət qüvvəsi orada yaranmazdı. Bu tutacaqlar olduğu yerdə də elə düz qalmış olardı. Doğru cavab 1-2, yəni C doğru cavab.